Dekabrın 22-sində Bakı Dövlət Universitetində bu ali məktəbin professoru, görkəmli alim və mətbuat tədqiqatçısı, prezident təqaüdçüsü Şirməmməd Hüseynovun 90 illik yubileyinə həsr edilmiş tədbir keçirildi. Azərtac xəbər verir ki, müvafiq qurumların nümayəndələrinin, tanınmış alim və mütəxəssislərin, tələbələrin iştirak etdikləri tədbirdə Bakı Dövlət Universitetinin rektoru, Milli Məclisin deputatı akademik Abel Məhərrəmov, professor Şirməmməd Hüseynovun səmərəli elmi və pedaqoji fəaliyyətindən qazandığı uğurlardan danışdı. Şirməmməd Hüseynovu Azərbaycan jurnalistlərinin müəllimi kimi xarakterizə edən cəhətlərdən söz açan rektor qeyd etdi ki, Azərbaycan mətbuat tarixinin patriarxı Şirməmməd Hüseynov hamının müəllimidir. Bu yubileydə iştirak etmək elmə, jurnalistikaya qiymət vermək deməkdir. Rektorun sözlərinə görə Azərbaycan prezidenti İlham Əliyevin imzaladığı sərəncamla Şirməmməd Hüseynovun şərəf ordeni ilə təltif edilməsi qürur verici hadisə oldu. Bakı Dövlət Universitetinin dekanı Şamil Vəliyev Şirməmməd Hüseynovun həyat və yaradıcılığı ilə bağlı məlumat verdi. O bildirdi ki, Şirməmməd Hüseynov ilk azərbaycanlı alim jurnalist adına layiq görülüb. Jurnalistika fakültəsinin kafedra müdürü Cahangir Məmmədli çıxışında bildirdi ki, Azərbaycan jurnalistikasında müəllimliyi, tədqiqatçılığı və publisistikanı yeni məktəb səviyyəsinə yüksəldən Şirməmməd Hüseynov yaradıcılığı peşəkar jurnalist nəslinin söykəndiyi ən etibarlı mənbə kimi qiymətlidir. Tədbirdə çıxış edən alimlər yubileyarı təbrik etdilər, ona yeni nailiyyətlər arzuladılar. Sevinç İskəndərova, Vüsal Vidadoğlu, Hümmət Məmmədov, Azərtac.